Məktəb müəllimi əxlaqsızlıqda ittiham olunur. Milli Az, New York Posta istinadən bildirir ki, 30 yaşlı Fiona Yotti adlı qadın müəllimin 5 şagirdi ilə cinsi əlaqədə olduğu aşkarlanıb. Cənubi Afrikanın ikinci ən böyük şəhəri olan Cape Town'da yerləşən Bishops Diokasan Kollecində müəllim işləyən qadın az yaşlı şagirdləri ilə intim münasibətdə yaşayıb. Ailəli qadın müəllim 5 şagirdi ilə əxlaqsızlıq edib. Onlara özünün lüt şəkil və videolarını, üstəlik başqa insanların porno videolarını yollayıb. 2013-cü ildən ötən günə qədər adı qeyd olunan kollecdə işləyən Fiona həmçinin su polisi üzrə hakim kimi də fəaliyyət göstərib. Hətta o, Sportes Lustert jurnalının Cənubi Afrika versiyasının bir buraxılışının üz qabığı üçün fotosesiya etdirib. Müəllimin biabırçı hərəkətləri ölkədə qalmaqal doğurub. Valideynlər onun uzun müddətli həbs olunmasını tələb edirlər.